Qoy polislər inciməsin. Qorxulu bir sir deyirəm. Çoxdandır ki bir arzum var. Oğru olmaq istəyirəm. Oğru olmaq istəyirəm. İnsanların arasından əqidəsiz insanları, vicdanını satanları oğurlamaq istəyirəm. Bu torpağın gündən günə niyə artır dərdi səni? Dövlətlərin arasından sərhədləri oğurlamaq istəyirəm. Oğurluq da işdir barı. Mən anamın sifətindən vaxtsız düşən qırışları oğurlamaq istəyirəm. Yalandı bundan ona, ondan buna satanları. İki sevən arasından o üçüncü adamları oğurlamaq istəyirəm. Yat torpaqda yatıb qalan, qollarını çatıb qalan, Kərbəladan Füzulinin, Hələbdən də Nəsiminin məzarını oğurlamaq istəyirəm. Lap qəzəbi tutsa belə, yerim mənə, göyüm mənə, nə deyirsiz deyin mənə, oğru olmaq istəyirəm. Oğru olmaq istəyirəm. Oğru olmaq istəyirəm.